59 saylı Salyan seçki dairəsində 40 seçki məntəqəsi təşkil edilib. Seçici siyahları dəqiqləşdirilib və 38208 nəfər seçici siyahlarına daxil edilib. Bu seçkilərdə dairə üzrə 305 nəfər ilk dəfə səs vermə hüququndan istifadə edəcək. Ümumilikdə dairə üzrə 7 nəfərin namizədliyi qeydə alınıb. Seçki məcəlləsinə uyğun olaraq təbliğat təşviqat kampaniyası aparmaq üçün bütün namizədlərə bərabər imkanlar yaradılıb. Bu məqsədlə qapalı və açıq görüş yerləri ayrılıb. Dairə üzrə məntəqələrin hamısı təmir olunub. Bununla yanaşı məntəqələr lazımi inventar, avadanlıq və texniki vasitələrlə təchiz olunub. Hər bir məntəqənin girişində təbliğat təşviqat materialları, habelə nəzərə çarpan yerlərdə seçici siyahları asılıb. Səsvermənin gedişini onlayn rejimdə izləmək üçün 8 məntəqədə web kamera quraşdırılıb. Çəkiliş apardığımız 4, 6 və 13 saylı məntəqələrdə müşahidə etdiklərimiz də bunu bir daha təsdiq edir. 13 saylı məntəqənin sədri Gültəkin Sultanova bildirdi ki, hazırda seçicilərə bildirişlərin 95%-dən çoxu paylanıb və yaxın 2 gün ərzində bu işdə yekunlaşacaq. Qeyd edək ki, Salyanda 59 saylı Salyan seçki dairəsindən əlavə 60 saylı Salyan Neftçala seçki dairəsi də fəaliyyət göstərir və hər iki dairə üzrə ümumilikdə 76264 seçici var. Aytən Sakit qızı Vüqar Məlikov, Salyan.